Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Portugaliya millisinin və İngiltərənin Manchester United klubunun futbolçusu Cristiano Ronaldo'nun oğlu dünyasını dəyişib. Reportun məlumatına görə bu barədə 37 yaşlı hücumçu özünün sosial şəbəkə hesablarında paylaşım edib. Təcrübəli forvard yeni doğulan əkiz övladlarından birinin vəfat etdiyini bildirib. Körpənin ölüm səbəbi dəqiq bilinmir.